Baxıq uşaqlar, bu günləri ikinci hissə funksiyalar mövzusunu, trigonometrik funksiyalar mövzusunun üçüncü mövzusuna. Birindən iki artıq kanalda yerləşir. İstəyənlər baxa bilər. Deməli, baxırıq, deməli, y bərabər sin x və y bərabər cos x funksiyaları və onların xassələri. Birinci tapşırığa baxırıq. Görsən uşaqlar, hazır düsturdur da, cos çarpan düsturudur. Ona görə yazarıq y bərabər cos 2x. Yazandan sonra bizdə nə istəyir? Funksiyanın ən kiçik müsbət dövrünü. Demişik ki, əgər sinuslə kosinusda dərəcəmiz tək dərəcədən olarsa, dövr, yəni T-si bərabər olur 2 pi bölər K-ya. K nədir uşaqlar? X-in əmsalı, yəni 2. K-nı yenə gətirib 2 yazsaq, 2 pi bölək 2, cavab eləyər pi, variant olar, deməli A bəndi birinci tapışırıqla. Davam eləyik ikinci tapışırıqla. İkinci tapışırıqda yenə kosinus iki alfanın düsturuna oxşuyur. Sadəcə kosinus iki alfanın açılışı nədir? 2 kosinus kvadratı alfa çax 1-dir. Burada 1 çax verirdi deyə qarşısına bir dənə mənfi atıram. Deməli, kosinus 2x-in düsturudur yenə. Qutardı uşaqlar, yenə eyni qayda ilə geçsək, bu mənfinin bizim üçün heç bir önəmi yoxdur. Bizə k lazımdır, k-sı 2-dir. K-sı 2 olduğuna görə t-si yenə pi olar. 2 pi bölə k, k-mız 2-dir. Yenə 2-lər ixtisar getdi, eləcə pi qaldı. İkinci tapışırıqda 1-in eynisi idi. Cavab oldu B bəndi. Üçüncü tapışırıqda deyir, A-nın hansı qiymətində parçasında, yəni pi və 3 pi bölə 2 parçasında bu bərabərliyi doğru olur. Neyini yək? Gətirib bir dəfə pi yazırıq. Kosinus x-in yerinə, yəni x-i atıb yerinə pi yazsaq, olar kosinus pi. Olur kosinus pi bərabərdir. A çıxaq 1. Pi nədir? 180 dərəcə. Kosinus 180 dərəcədə mənfi 1-dir. Bərabərdir A minus 1-ə əsasən. A bərabərdir 0 alınır. Sonra gedirik digər parçasını yazmağa. Yəni parçanın digər qolunu yazmağa. Kosinus 3 pi bölə 2 bərabərdir A minus 1. O 3 pi bölə 2 pini 182-yə böldük 93-ə vurduq 270. Kosinus 270-də deməli sinusun üzərində etdə. Sinusun üzərində isə kosinus 0-a bərabərdir. Yəni 270-də 0 alır. A minus 1. Buradan alarıq A bərabərdir 1-ə. Deməli, parça yarandı yenə 0-dan 1-ə qədər qiymətlər alır. Özləri də daxil olmaqla 3 olar yevəndir. 4 təkrardır 5-ə baxırıq. Sinusun ən kiçik müsbət dövrünü tap deyir. Yenə deyirik ki, sinusla kosinus tək dərəcədən olanda 2 pi bölə K-dır. K-mız nədir? X-in yanındakı T bərabərdir 2 pi böl K. K x-in yanındakıdır. 2 pi böl 3 x-in yanındakı. Qutarmışıq. Cavab olar B bəndi. Burada da eyni qayda ilə. Sinusun qüvvəti təkdir görürsünüz. Yenə 2 pi bölə K. Yəni 2 pi bölə K-mız nədir? 5-də 1. 5-də 1-ə böləndə 5-ə vurmaq deməkdir. 10 pi eləyər. Variant olar C bəndi. Davam edir uşaqlar 8-lə. Deyir ki, funksiyanın qiymətlər çoxluğunu tap. Demişik ki, sinusun kosinus cüt dərəcədən olarsa, ən kiçik 0, ən böyük 1 qiymət alır. Gətirək, yenə qiymətlər yazıq. Y bərabər 0 yazsaq, 5-i 0-a vurduq, 0, 2 çıxanda mənfi 2. Sonra 1 yazsaq, 5-i 1-ə vurduq, 5, 2-sini çıxanda 3. Deməli, aralıq nə olur? Mənfi 2-dən 3-ə qədər cavab olar deyəndir, özlərini də alır. 9-a baxırıq, ən kiçik müsbət dövrdir. Demişik ki, cüt dərəcədən sinusla kosinus pi böl k-dır. Period pi böl k-dır. K nədir? X-in yanındakı. X-in yanındakı 2-dir. Pi böl 2, yəni 90 olar. Cavab olar A bəndi. Ona baxırıq, bu dəfə də qiymətlər çoxluğu deyil. Yenə cüt dərəcədən olanda bir dəfə yerinə 1 yaz, bir dəfə yerinə 0 yaz. Qutardı. Aralığımız olar 2-dən 5-ə. Variant olar A bəndi yenə. 12-yə getdik. 11 təkrarıdır. Yenə qiymətlər çoxluğu deyir tək dərəcədən. Tək dərəcədən olanda yerinə bir dəfə yazırıq 1. 1 yazanda 4 çıx 2. Cavab eləyir 2. Mənfi 1 yazanda 4 üstə gəl 2. Bərabər də 6 eləyir. Aralıq olur 2-dən 6-ya qədər. 12-də cavab olur A bəndi. 13-ə baxırıq. Qiymətlər çoxluğu deyir. Şəhələr, mənası yoxdur, argumentdə nə olur olsun. Qiymətlər çoxluğundan danışırıqsa, burada sinusun dərəcəsinə cavaxırıq. Sinusun dərəcəsi nədir? Tək. Tək dərəcədən deyir. Yerinə 1 yazıram. Eləyir 5.
Yerinə mənfi 1 yazıram. Eləyir mənfi 5. Aralıq olur. Mənfi 5-dən 5-ə qədər cavab olur Y mənfi. 15-ə baxırıq. 15-də də deyir, ən kiçik qiymət, A-nın ən kiçik qiymətində bərabərliyi mümkün olsun deyir. A-nın yerinə nə yazaq? Yenə görürəm ki, yenə arqumentin bir mənası yoxdur. Tək dərəcədən daha düzdürmü, qüvvəti 1-dir. Ona görə yerinə yazıram 1. 1 yazsaq, 1 bərabərdir A çıx 8, A bərabərdir 9 alıq. Sonra mənfi 1 yazsaq, bərabərdir A çıx 8, buradan da A bərabərdir 7 alırıq, qutarmışıq. Cavab olar C bəndi. Ən kiçik deyildi deyə 7-ni götürdük. Da cavab olar C bəndi 15-dən. 16-cı sualla davam edirik. 16-da bizə deyir qiymətlər çoxluğunda. Qiymətlər çoxluğu deyəndə yenə sinusoid yerinə 1 yaz, mənfi 1 yaz, aralığın mənfi 1, 1 olsun uşaqlar. Yəni arqumentin heç bir mənası yoxdur. Cavab olar B bəndi. 17 də eyni qaydadır. Arqumentin heç bir mənası yoxdur. Mənfi 1, 1 cavab olar C bəndi. 18-ə baxırıq. Triqonometrik funksiyalardan hansının qrafiki koordinat başlanğıcından keçir? Koordinat başlanğıcı nə deməkdir? X-ə 0 verəndə Y-in də 0 eləsin. Baxın, bir dənə C bəndinə. Y bərabərdir sinus X. Sonra X-ə 0 versəm, sinus 0-da 0 alıraq. Ona görə 0, 0. X-ə 0 yazdım, Y-in də 0 elədim. Deməli, koordinat başlanğıcından keçir. Ona görə 18 C bəndi. Baxırıq 19-a. Qiymətlər çoxluğu deyir yenə. Tək dərəcədən də görürsünüz. Arqumentin heç bir önəmi yoxdur. Tək dərəcədən isə yerinə bir dəfə yaz 1, bir dəfə də yaz mənfi 1. Aralığın olsun 1-dən 3-ə hər ikisini alır, cavab olar 19-da A bəndi. Getdik 21-ə ifadələrindən hansının qiyməti müsbətdir? Şəhələr, baxaq, yazıq kosinus 1,5. Nə deməkdir bu? Kosinus 1,5. Başında görürəm dərəcə yoxdur. Dərəcə yoxdursa, söhbət radiyandan gedir. Yəni, 1,5 vur, 57. 57. Bundan gedir söhbət. Bərabərdir. 1,5-i 57-yə vursaq nə eləyər? Elə bil, 57-yə vurmaq, 1,5-ə vurmaq nə deməkdir? 3-ə vurur, 2-yə bölmək deməkdir. Da 57-ni 3-ə vursaq, eləyər 21, 15, 17. 2-yə də bölsək, birinci rübə düşür, da təxmini. 17-nin içində 2. 8 dəfə düzdür, deyilmə? Birinci rübdən danışır, uşaqlar. 80 neçə eləyir, daha 11, 85 eləyir təqribi haradasa. 85, 85. O da birinci rübdür. Birinci rübdə kosinus müsbətdir. Ona görə cavab olar C bəndi. Deməli, C bəndi. Birinci rüb, yalnız birinci yəni. Digərlərinə baxsanız, məsəl üçün, ikincidə kosinus 154-dür. İkinci rübdür, mənfi olacaq. Üçüncüdə kosinus 3,7-dir. 180-ə vursaq 3-cü rübə, 57-yə vursaq 3-cü rübə düşəcək, kosinus mənfi olacaq. Sonra 4-cü də 900 dərəcədir. 900 dərəcədən 2 dənə 360 tullasaq 720 eləyir də. 900-də 720 atsaq nə qalır? 180-mi? 180. Kosinus da 180-də mənfidir. Sonra sonuncu 3-cü rübə düşür. 259 3-cü rübə düşür. Üçüncü rübdə də yenə kosinus mənfidir. Ona görə yalnız birinci C bəndi deyirik. Sonra getdik ikinciyə çox maraqlı sualda. Deyir ki, funksiyalarının hansı funksiyaların hər biri, daha doğrusu, hər ikisi azalandır. Bunların hər ikisi hansı rübdə azalandır? Azalan nə deməkdir? X-in yerinə, məsəl üçün, kiçik qiymət qoy. Y-in qiyməti kiçik alınsın. X-in qiymətini artıranda Y-in qiyməti də artsın. Bu, artan deməkdir. Amma bu, bizdən azalan istəyir. Yəni, x-in qiymətini artıranda, y-in qiyməti azalsın. Gəlin, baxaq, görək, nə olar? Bu, uşaqlar, rüb olaraq söhbət ikinci rübdən gedir. Gəlin, görək, səbəbi nədir? Əslində, yəni, bilmirsinizsə bunu, bir-bir götürüb yoxlamalısınız. Deməli, ikinci rüb nədir? Götürürəm ikinci rübdən, iki dənə qiymət verirəm sinusa. Məsəl üçün, yazıram sinus, bildiyimiz rüblə qiymətlərdən, dərəcələrdən danışaq da. İkinci rübü bildiyimiz nə var? 93-də gələk 30 deyək, məsəl üçün, 93-30 gələndə nə eləyir? 120 dərəcə, məsəl üçün. Bir də deyirəm, ondan bir az böyük dərəcə, ikinci rübdə olsun yenə. 93-də gələk, məsəl üçün, danışaq elə 60-dan, 60 gələndə 150 dərəcə eləyir. Gəlin, görək, nə olur? Şəhələ, ikinci rübdür deyən, onsuz da müsbət eləyəcəkdir də. İkinci rübdən müsbət də axır. Baxar, görək, 120 dərəcədən alırdı. 180 çıx 60 kimi yazsaq, 180-də dəyişmədi, 60 qaldı. Sinus 60 dilədi, kök 3 böl 2. Sonra 150-in 180 çıx 30 kimi yazsaq, 2-də 1 eləyir.
Fikir versiniz mi? Dərəcəm artıb, amma qiymətim azalıb. Həqiqətən sinus ikinci rübdə azalan imiş. Gəcəyək kosinus nədir? Yenə həmin kosinusdan danışıram bu rüblərindən. Yenə ikinci rübdən danışıram. Yazıram kosinus 120 dərəcə. Bir də yazıram kosinus 150 dərəcə. Baxaq, dərəcəmiz artdı. Görək, qiymət artıb yoxsa azalır. Kosinus 120, yenə ikinci rübdə deyə mütləq çistə mənfi olacaq. Sonra 180 çıxaq 60. 180 çıxaq 60, 180-də dəyişmədi. Kosinus 60-da 2-də 1 elədi. Sonra burada 180 çıxaq 30-dur. 30-da köküş böl 2 elədi. Sonra mənfi böyüdükcə kiçilir də. Deməli, 120 dərəcədə mənfi 2-də 1 alıb, 150 dərəcədə mənfi köküş böl 2 alıb. Deməli, dərəcə artdı, qiyməti azaldı. Bunda dərəcəsi artanda qiyməti azalıbdırsa, deməli, ikinci rübdə hər ikisi azalandır. Cavab olar C bəndi. Gəlin 23-ə də baxaq. 23 nədir? Hər ikisi artan olsun deyirsələr. Hər ikisi artan olsun deyirsə, söhbət 4-cü rübdən gedir. Yenə deyirəm, əgər bilmirsinizsə, variantları bir-bir yerinə qoyub yoxlaya bilərsiniz. Deməli, sinus x və kosinus x-dən danışsam da 4-cü rübə nə yazar? Məsəl üçün, sinus 360 çıxaq 30. Yəni, 330 dərəcədən danışaq. Bir də sinus bunu, deməli, dərəcəmiz bunu bura yazarıq, bunu burada 330 bəyəxşi kimi yenə dərəcəmiz 60 olsun. Bir də çıxaq 60, yəni 360 çıxaq 60, yəni 300 dərəcədən danışaq. Görək nə olur? Dərəcəm artır, görək qiymətim də artır mı? Deməli, dedik bu nədir? 360 çıxaq 60-dır. 360-dır deyə dəyişmir. Ümumiyyətcə, 4-cü rübdür. Daşıqlar aşağıdadır. Sinus aşağıda mənfi olaq. Ona görə ikisində mənfisin yazaq. 360-da dəyişmədi. 360 çıxaq 60. Sinus 60-da kökücü böləyə 2 eləyir. Sonra, 360 çıxaq 30-dur. 30-da 2-də 1-dir. Baxın, qiymət dərəcə artır. Qiymət də artır. Mənfi kiçildikcə böyüyür də. Deməli, dərəcə artanda qiymət də artır. Ona görə bu artandır. Gəlin görək, kosinus da həqiqətən ödəyirmi? Yenə yazaq 300 dərəcə. Məsəl üçün mən 300 yazıram. Uşaqlar, 4-cü rübdən ürəyiniz nə istəyir? Yaza bilərsiniz. Təbii ki, cavabını bildiyiniz qiymət dərəcələrdən danışıram da. Yenə 360 çıxaq, 60 yazsam, kosinus 60-da 2-də 1-də axır və 4-cü rübdə kosinus sağ tərəfdə deyə müsbətdə axır. Sonra 30 dərəcədə də kök 3 bölə 2 alar. Baxsınız mı? Dərəcə artıb, qiymət də artıb. Onda deyirəm ki, həqiqətən 4-cü rübdə hər ikisi artandır. Dərəcə artanda qiymət də artırsa artan funksiyadır. Dərəcə artanda azalırsa azalan funksiyadır. Davam edir 24-lə. 24-də də deyir ki, funksiya kosinus x vur sinus x vur kosinus x-dir. Bu cəmi tap deyir. Nə deyir sualar? Yəni deyir ki, bir dəfə funksiyanın özünü köçür. Yəni sinus x, kosinus x-i köçür. Üstə gələk. Yerinə mənfi yaz. Şəhələ, bilir ki, kosinus mənfin udan funksiyadır. Ona görə kosinus mənfini yer, yəni qalmayacaq. Amma sinus mənfini qarşıya atar, müsbət mənfi olar. Sinus x, kosinus x olar. Eyni şeydən eyni şey çıxanda da 0 eləyər. 24-də cavab B bəndə olar. Getdik 25-ə. Burada da eyni qayda ilə yenə yerinə bir dəfə olduğu kimi yazdır. Bir dəfə də mənfat deyir. Sinus mənfini qarşıya atar. Amma kosinus mənfini udar, ona görə cavabımız mənfi 1 eləyər. Cavab olar C bəndi. 26-da deyir ki, sinusun argumentinə mənfi yazaq, modula salaq və mənfi sinus alfiyaya bərabər olsun. Biz bilirik ki, modulda bunu yiyər də, düzdür mü uşaqlar? Yeməzəyə daha doğrusu, ya modul yiyir də. Sinus mənfini qarşıya atır, modulun mənfini yiyir. Qalır burada belə bir şey, sinus alfa, modulun cavabı da müsbət eləməlidir. Modulun cavabı mütləq müsbət eləməlidir, düzdür mü? Modulun cavabı müsbət eləməlidirsə, deməli, mənə lazımdır, mənfini nəyə vurun ki, müsbət eləsin? Yenə mənfiyə, yəni sinusun mənfi olduğu rüb lazımdır. Sinus daha nədir? Y-dir da. Y-qarda mənfidir, aşağıda. Yəni, 3-cü və 4-cü rüblərdir. Cavab olar B bəndi. Getdik 27-yə, deyir ki, bu hansı rüblərdə aiddir? Şəhələ, mənə kosinusun müsbət olan modulun cavabı həmşə nə eləyir? Müsbət. Deməli, mənə kosinusun müsbət olduğu rüb lazımdır. Kosinus kimdir? X. X-arda müsbətdir. Sağda. Sağ neçənci rübdür? Birinci və dördüncü. Cavab olar B bəndi. 28-ə gedirik. Deyir, bərabərliklərdən hansılar doğru ola bilməz. Birincidə deyir, kosinus 0,5-dir. Demişik, mənfi 1-dən 1-ə kimi hər şeyi alır da. İkincidə deyir ki,
sinüs alfa bərabərdir kök 5 bölü 2. Şöyle, kök 5'den 2 tam nə qədərsə çıxır. 2 tam nə qədərsə 2-yə bölsək 1 tam nə qədərsə eləyir. Axı demişik ki, sinüs 1-dən böyük qiymət ala bilməz. Ona görə ikinci olmaz. Sonra baxaq üçüncüyə. Kök 3 bölü 4-dür. 1-dən 0, -1 aralığına aiddir da bu olar. Sonra bir dənə də dördüncüyə baxın. Dördüncüdə nədir? Kök 5 çıxaq 4. Kök 5 çıxaq 4. Kosinus alfa bərabərdir. Kök 5 çıxaq 4. Görün bu nə olur? Kök 5-dən təxmini çıxır ki, tam nə qədərsə. Bak, ki, tam nə qədərsə. Məsəl üçün, ki, tam onda 1 yazıram. Məsəl üçün, bilmirəm da nə eləyir. Çıxaq 4. Burada təxmini 1 tam nə qədərsə eləyəcək. Daha mənfi. Axı, mənfi ola bilməz. Ona görə mənfi 1 tam nə qədərsə eləyə bilməz. Mənfi 1-i dən balaca ola bilməz. Ona görə cavab 2 ilə 4, 28-də olub. Bu, C bəndi. Davam edir 29-dan. Deyir ki, üçüncü rübə aiddir alfamız. Bu ifadənin qiymətini sadələşdirdir. Neyini düşünürlər? Baxın, müsbətdir. Gəlin, baxaq. Bax, üçüncü rübdən danışırsa, kosinus üçüncü rübdə mənfidir. Bunun ifadənin cavabı müsbət alınması üçün qarşısına bir dənə də bir mənfi atmalıyıq ki, cavab müsbət eləsin. Sonra üstə gələk, bu sadəcə dayanıqdır deyəm, onunla işimiz yoxdur. Cavab eləyə, biri mənfi, biri müsbət olduğuna görə A bəndi. Sonra baxaq üçüncüyə, yəni 30-cuya daha doğrusu. Deməli, yenə bu da üçüncü rübdən danışır. Sinus da yenə üçüncü rübdən mənfidir. Baxın, sinus alfa olduğu kimi qalsın. Söldə da nə işimiz qaldı onunla. Modulun içindədir. Modulun cavabı müsbət eləməlidir. Sinus üçüncü rübdən mənfidir. Bir mənfini qarşıya atıb çıxsın. Cavab eləsin. 2 sinus alfa. Cavab olar D bəndi. 32-yə baxırıq. Üçüncü rübdür yenə deyir. Yenə deyirəm ki, bu olduğu kimi qalsın. Üçüncü rübdə kosinus mənfidir. Şöyle, udma qabiliyyəti deyirik. O, dərəcənin mənfisini uda bilir. Ha, rübün mənfisini uda bilmir kosinus. Yəni, kosinus üçüncü rübdə mənfidirsə, bunun cavabı mənfi olması üçün qarşıya bir mənfi atmalıyıq hükmən. O deyilir 2 kosinus alfa. Deməli, cavab olar C bəndi. Davam edirik 33-dən. Deyilmişik ki, qiymətlər çoxluğunu istəyirəm onu bizdən. Biz də demişik ki, deməli, ədədi sinus kvadratla kosinus kvadratını toplayanda 1 eləyir. Daha sonra 5 dənə, burada 3 dənə vardır. Gəlin bu 5 dənəni 3 dənə eləyək. 3 dənə sinus kvadratı. Üstə gələk 2 dənə sinus kvadratı yazaq ki, orada bir dənə bizə 1 versin. Da. Baxın, bu bizə 1-i verə bilsin. 3-ü çölə çıxarsaq, sinus kvadratı istəyəcək, kosinus kvadratı qalır. Onun yerinə yazaq 1. Üstə gələk 2 sinus kvadratı x deyə bir düsturumuz qalsın, funksiyamız qalsın. Kvadrat da var da burada. Və deyək ki, bir dəfə sinus kvadratı da bir dəfə yerinə yazaq. Deməli, 3 üstə gəl 2 vur, bir dəfə 0 yazaq. Bir dəfə də kvadratik funksiyada sinus kvadratını bir dəfə 0, bir dəfə 1 alıraq. Bir dəfə də 2 vuraq, 1 yazaq. Yəni eləsin 5. Aralıq olsun 3-dən 5-ə qutarmışıq. Cavab olar, deməli, C bəndi. Baxırıq 35-ə. 35-də deyə funksiyaların hansı dövrüdür? Demişik ki, uşaqlar, ümumiyyətcə, dövrü funksiya olması üçün argumenti xətti funksiya olmalıdır. Baxın, burada da birində argument x kvadratıdır, birində x kvadratı da gəl 1-dir, birində ümumiyyətcə x deyə bir dəyişən vardır. Axı, x-in özü dövrü deyil, axı, sinusdan, kosinusdur, bunlar da dövrü olan və yenə deyirəm, argumentimiz xətti funksiya olmalıdır. Argument xətti funksiya olan D bəndindədir. 35 olar D bəndi. 36-ya baxırıq. Deyir, alfa bucağı hansı rübdədir? Şöyle, mənfi kök 2 nə deməkdir? 1 tam nə qədərsə, daha düz demək, 1 tam onda 4-dür təqribi. Belə olduq təqdirdə. Deyir ki, sinusdan, kosinusda deməli, şöyle, mənfi 1 ilə 1 aralığında dəyişir axı. Bunlar hökmən ikisi də mənfi olubdur ki, toplanıb mənfi kök 2 eləyib. Deməli, elə bir rübdür ki, həmən rübdə sinusda, kosinusda mənfi alıbdır ki, toplaşanda mənfi 1 tam nə qədərsə eləyir. O da hansı rübdür ki, olar hər ikisinin mənfi olduğu? Üçüncü rübdür da. Üçüncü rübdə sinusda, kosinusda mənfidir. Ona görə 36 olar Y bəndi. 37-də də yenə eyni şeydir, sadəcə onun müsbətidir. Yəni, müsbət 1 tam onda 4 eləyibdirsə təqribi cavabı. Yəni, yəqin ki, ikisi də müsbət imiş ki, toplaşıb elə qiymət alıbdır da. Deməli, ikisinin də müsbət olduğu rübdür, birinci rübdür.
Cavab olar deməli C bəndi. Davam edirik 38-lə. Deyir ifadəsinin qiyməti müsbət olsun. Yoxlaya-yoxlaya gedirik. Deməli kosinus 300 deyir. Kosinus 300 neçənci rübdür? 300 4-cü rübdür da biz deyil mi? 4-cü rübdə kosinus nədir? Sağ tərəfdə müsbətdir. Sonra tangens 300. Tangens 300 də mənfidir. Müsbəti mənfiyə vuranda mənfidir. Bu bizə lazım olmalı. Gedirik C bəndinə. 120 dərəcə 2-ci rübdür. Sinus 120 dərəcədə müsbətdir. Kosinus 220 dərəcə 3-cü rübdür. Kosinus 3-cü rübdə mənfidir. Cavab mənfi eləyər. Bu da bizə lazım deyil. Gedək Y bəndinə. 210 3-cü rübdür. Kosinus 3-cü rübdə mənfidir. 310 4-cü rübdür. Sinus 310-da, yəni 4-cü rübdə mənfidir. Mənfini mənfiyə vuranda müsbət eləyir. Cavab olar Y bəndi. Getdik 39-a. Deyir ki, 2-ci rübdədir. Behtan. Yazaq, bu çöldəkinə bizim heç nə işimiz yoxdur, olduğu kimi qalır. Amma modulun içinə artıq fikir verməliyik. Mənfi olsa müsbətləşdirməliyik. Deməli, sinus 2-ci rübdə onsuz müsbətdir deyə olduğu kimi qalsın. Yəni, o cavabı gələcəkdə eləyəcək 2 sinus beta. Sonra vuraq, gəldik bu birisinə. Sinus beta 2-ci rübdə hər şalar bu yenə çöldək deyə bundan işimiz yoxdur. Gəlin buna modulun içindən danışırıq. Modulun içi 2-ci rüb, sikosinus 2-ci rübdə mənfidir. Müsbət eləsin deyə bir dənə də mənfiyə biz vururuq. Eyni şeydən eyni şey çıxanda, yəni kosinusdan kosinus çıxanda 0 eləyir. Hasil də 0-a bərabər olur. Cavab da D bəndi olur 39-da. Davam edirik 41-lə uşaqlar. Deyir, sinus alfa verilənlərdən hansına bərabər ola bilməz. Deyim ki, sinusun qiyməti mənfi 1-1 aralığında dəyişir. Yəni, 1-dən böyük, mənfi 1-dən kiçik ola bilməz. Ona görə cavab olar B bəndi, kök 5 bölə 2. Görürsünüz da təqribi 1 tam nə qədər seyirir. Ona görə bu cavabı ala bilməz. 42 təkrarıdır, 43 ilə davam edirik. Demiş ki, kosinus tək dərəcədən olanda yerinə mənfi 1-dən 1 yazırıq. Bizdən də qiymətlər çoxluğunu istəyir. Deməli, bir dəfə 1 yazsam, 5 çıxaq 1, kök altında 4, yəni 2 eləyər. Mənfi 1 yazsam, 5 üstə gələk 1, yəni kök altında 6 eləyər. Cavab C bəndi olar uşaqlar, 2-dən kök 6-ya kimi. 44 təkrarıdır, 45-ə baxırıq. Ədədlərini müqayisə elədik. Başında dərəcə yoxdursa, radiyandan gedir söhbət. Radiyandan gedirsə söhbət. Deməli, biz bunu dərəcəyə çevirməliyik ki, müsbət və ya mənfi olduğunu bilək. 4,57-yə vursaq, 228 eləyir. Sinus 228 dərəcə. 3-cü rübdür deyə mənfidir. 1-ci rübdür deyə müsbətdir, o da 0-dır. Bizdən kiçiyimiz oldu deməli, A kiçikdir, B kiçikdir, C cavab olar. Səhv elədik. Yox, 0 sonra gələr, 0 gələr, sonra müsbət gələr də. Yəni, C daha kiçikdir, B ən böyüdür. Deməli, cavab olar, D bəndi. 46 təkrardır, 47-yə baxırıq. Deməli, orada tangensi açsaq, bizdən yenə qiymətlər çoxluğunu istəyir də. Tangensi açsaq nə eləyər? Sinus x üstə gələk, kosinus x vuraq. Tangensi açaram sinus, böl kosinus kimi. Buradan kosinuslar gedər, cavab qalar nə? 2 sinus 2. Yəni sinus x üstə sinus x gələndə 2 sinus x eləyər. Qiymətlər çoxluğunu tap deyir. Qiymətlər çoxluğu normalda nə qalmalıyıq? Sinusun yerinə 1 ilə mənfi 1 yazmalıyıq. Cavab eləməli 2 ilə mənfi 2. Mənfi 2 2 aralığı. İkisini də alır götürməliyik. Amma fikir verir. Sinus 1 olanda sinus 1-i nədə alır? Sinus 1 90-da alır. Yəni sinus 1-i aldığı dərəcədə kosinus 0-a bərabərdir. Məxrəc də 0 ola bilməz axı. Ona görə yenə həmən qiymətləri yazıram. Sadəcə almayan mötərizə ilə də, yəni 2-ni, nə də mənfi 2-ni almasın. Və yaxud da ki, məsəl üçün, mənfi 1-i nədə alır? Mənfi 1-i nədə alır? 270-də. 270-də kosinus nədir? 0. Məxrəc 0 ola bilməz axı. Ona görə yenə həmən qiymətlər sadəcə həmən qiymətlərin mənfi 2-nə 2-ni almasın. Kvadrat mötərizə yox, yumru mötərizə olsun. 48 təkrarıdır, 49-a baxıram. Burada da yenə bizdən soruşur qiymətlər çoxluğunu. Sonra bir dənə bunu 2-yə vurub 2-yə bölsəm, görün nə əmələ gəlir. Bir salımız belə idi də, mən bir dənə 2-yə vurub 2-yə böldüm. 2-yə vursam, yuxarıda sinus 2 alfanın düstur əmələ gəlir. Tutanmışıq. Qiymətlər çoxluğu deyir deyə, yenə bir dəfə sinusun yerinə 1 yazıram, 2-də 1 üstə gəlir, 2-də 1, yəni 1 eləyir. Tək dərəcədən də deyə, bir dəfə mənfi 1 yazıram, mənfi 2-də 1 üstə gəlir, 2-də 1, 0 eləyir. Başqa var, qiymətlər çoxluğu deyirsə, yəni burada həm sinus, həm kosinus var idi. Yerinə nə yazardıq? Elə bir şey olmazdı axı. 0 yazın, 1 yazın, mənfi 1 yazın, 1 yazın.
Ama yani bunu yığışdırıb bir dənə bir şey eləyib sonra yerinə yazmalıyıq da. Qurtardı. Aralıq olaraq 0-dan 1-ə, 0-dan 1-ə. Cavabımız olar 49-da A bəndi qurtarmışıq. Baxırıq 51-ə. 51-də də deyir ki, bu funksiyanın qiymətlər çoxluğunu tap. Yenə bayaqki sualın eynisidir uşaqlar. Sadəcə burada kvadrat var da. Yazaq belə. Deməli 5 çıxaq. Bu dəfə bizə 4 lazımdır da. Bayaq 2-yə vurub 2-yə bölmüşdüm. İndi 4-ə vurub 4-ə böləm. Çünki kvadrat deyir axı. İçində kvadratı 4 eləyər axı. O da bərabərdir 5 çıxaq. Deməli məxrəcdə 4 qalır. Sürət nə eləyər? Sinus kvadratı 2x. Qurtardı. Bu qədər. Gətirib yerinə yazırıq bir dəfə 1. 1 yazsam nə olar? 5 çıxaq 4-də 1. Elə bil 5 nə deməkdir? 5 nə deməkdir? 4 tam 4-də 4, 4-də 4. Və hətta ki, neynirəm elə yazıb? 4-də 20 deməkdir. 4-də 20-dən 4-də 1 çıxanda 4-də 19 qalar. Sonra 0 yazsam da elə 5 eləyir. Bura 0 çıxanda da 5 eləyir. Qutlanmışıq cavab olar D bəndi. Niyə 0-dan 1 yazdım? Çünki cüt dərəcədəndir. Cüt dərəcədən onda 0-1 yazıraq. 52 təkrarı da 53-ə baxırıq. Funksiyanın qiymətlər çoxluğunu tap deyir. Neyini? Bərabərdir yazaq. 6-nı çölə çıxardaq. 6-nı çölə çıxardaq. 6 qalmasın. Mörtərzədə qalar sinusun üstü 4-2 üstə gəl. Kosinusun üstü 4-2. Bunun əvəzinə belə bir şey yazaq. Sinus kvadratı 2 üstə gəl. Kosinus kvadratı 2. Sin kvadratı çıxaq 2 sinus kvadratı 2 vur kosinus kvadratı x. Görək düzmə olacaqlar. Mörtərzəni də düzəldik. Bərabər. 6 ilə işimiz yoxdur. 6 qalıb. Baxaq. Bunun kvadratı eləyər bu. Yəni 4-cü dərəcə. Bunun kvadratı eləyər 4-cü dərəcə. Bir də üstə gedək 1-də 2-də nasilin kimisinə əmələ gələrdi. Onu da çıxdım ki, ifadəyə oxşasın. 6 qalıb yerində. Bunun yerinə yazaram 1. Bundan işim qutardı. Kvadratdan cəmi 1-dir. 1-in kvadratı da yenə 1 eləyir. Çıxaq. Davam eləyik buna baxaq. Şəhələr, bu da bəyəkçindandır. Sadəcə, burada da ikisi çatmır da, ikisi əysikdir. Gəlin, bunu elə misalın üstündə deyiliyək, daha bir də köçürüb vaxt itirməyək. Təzəm bir dənə 2-yə vurub, 2-yə böləm. Yuxarını yığışdırıram, şəhələr, olur sinus kvadratı 2-2 bərabər. 6 vurub kimi qalsın, dayışımız tarifi də gətirək hesablayaq. Qiymətlər çoxluğu demir. Sinus kvadratıdır, bəyək. Sinus da var idi, kosinus da var idi. Yerinə yaza bilmirdim. Artıq indi sinusdur. Bizə dənə sinus qalır. O da cüt dərəcədən kvadratdır. Kvadratdır deyil. Yerinə bir dəfə 0, bir dəfə 1 yazan. Yenə 0 yazsam, bu 0 eləyir. 6-ın 1-ə vuranda 6 eləyər. Sonra 1 yazsam nə olardı? 1 çıxaq 2-də 1, 2-də 1 eləyir. 6-ın da 2-də 1-ə vuranda 3 eləyir. 0 yazanda da 6 eləmişdir. Cavab 3-6, yəni D bəndi olar. 54 təkrarıdır, 55-ə baxırıq. Funksiyanın qiymətlər çoxluğunu tapır. Qayda dəftərimizə qeyd eləmişik ki, y bərabərdir a kosinus, fərqi yoxdur, sinusdan da başlaya bilərsiniz, alfa, üstə gəlir, b sinus, beta olanda, neynəməliyik uşaqlar? Deməli, bunları götürüb, kök altına kvadratlarını cəmləməliyik daha düzdürmü? İndi yazaram onda. Bunun qiymətlər çoxunu tapmaq üçün kök altında 5-in kvadratı 25, üstə gələk 12-in kvadratı 144, o da bərabərdir. Deməli, 25 ilə 144 eləyər 169, ondan da 13 çıxar. Və bu həm müsbəti, həm mənfisi bizim qiymətlər çoxluğumuzdur. Yəni, mənfi 13-dən 13 aralığında dəyişir qiymətlər çoxluğu. Yəni, 55-in 55 oldu A bəndi uşaqlar. Deməli, 57 ilə davam edirik. 56 təkrarıdır. Burada deyir ki, sinus 1 dərəcə, sinus 2 dərəcə, bir də kosinus 87 dərəcə. Şələ, baxın, 87 dərəcənin əvəzinə yazarıq nə? 90 çıxaq 3 dərəcə. Kosinus 90-da dəyişər adı olar sinus. Yəni, C-nin qiyməti elə sinus 3 dərəcədir. Və birinci rübdü deyə işarəsi dəyişmir. Deməli, sinusun dərəcəsi arta-arta gedir. Gəlin, sinusun bildiyimiz dərəcələrindən danışaq. Görək, sinus birinci rübdə artandı, yoxsa azalandı. Ona əsasən biləcəyə artıq. Deməli, 30 dərəcədə 2-də 1 eləyir, 60 dərəcədə 3-3 bölə 2 eləyir. Dərəcə artanda qiymət də artdı. Deməli, dərəcə artanda qiymət də artacaq. Ona görə A kiçikdir, B kiçikdir, C olar. 1 dərəcədə az, 2 dərəcədə 1-ə çox, 3 dərəcədə daha çox qiymət alar. Cavab olar D bəndi. Baxır 69-a.
daha doğrusu 59'a funksiyanın qiymətlər çoxluğunu tap deyir. Yenə şolar burada normalda demişik ki sinus tək dərəcəli olanda -1 ilə 1 yaz da. Amma sinus modul da axı modulun ala biləcəyi, yəni modulda sinus x-in ala biləcəyi ən böyük qiymət kvadratında aldığı qiymət kimidir. Yəni 1, ən kiçiyi də 0-dır. Ona görə yerinə bir dəfə 1 yazaq, bir dəfə 0. Çünki modul mənfi qiymət ala bilmir. Y bərabər 1 yazsam, 8 bölə 1 üstə gəl 1, 8 bölə 2 eləyir. 8-i 2-yə bölsək 4. 0 yazsaq, 8 bölə 1 üstə gəl 0, yəni 8 böl 1 cavab eləyər 8. Aralıq olar 4, 8. Variant olar Y bəndə 59-da. Sonra davam eləyirik 61-lə, 60 təkrarı olduğuna görə. 61 şualar bir-bir yerinə qoyub hamısını yoxlamalısınız, hansını da cavab düzgün alınır, onu yazmalısınız. Mən promoy cavabdan işləyirəm. Deməli, 4-cüdür burada cavabımız. 62-dəyik da, düz deyil mi? Aha, 61-də. 4-cü. 4-cü nədir? Mənfi 3-ün üstü 1001 çox böyük bir mənfi bir ədəd eləyər da. Mənfi bir ədəd eləyəcəkdir. Çox sonsuzluqdan böyük bir ədəd eləyəcəkdir. Onun üzərinə sinusdan kosinus mənfi 1-dən 1 eləyir da. Üzərinə nə gəlsən gəl, yəni bu cavab onsuz da mənfi eləyəcəkdir. Bu o qədər böyük ədəddir ki, bu alsın ən patoloq mənfi 1, bu alsın ən patoloq yenə də məsəl üçün çıxaqdı deyə 1 alsın. Yəni bundan 1-2 çıxsan belə, yenə də cavabı mənfi eləyəcək. Ona görə baxan kimi görsənin 61-də cavab olar 4-cü. Sonra 62-yə baxın. 62-dən olar. Model cavabı müsbət eləsin. İndi görün nə edirik. Bax 3-cü rübdür. 3-cü rübdür. 3-cü rübdür deyə mənfidir. Bu da 3-cü rübdür deyə mənfidir. Mənfi isə mənfi gələndə mənfi. Mənfini mənfiyə böləndə 99 mənfini yeməz axı qalar. Mənfini mənfiyə böləndə müsbət eləyər. Qutarmışıq. Deməli 61-də cavab oldu 4-cü B bəndi 0-dan kiçik. 62-də oldu 3-cü cavab oldu B bəndi, yəni müsbət olanımız. Davam edirəm 63-dən qiymətlər çoxluğunu tap deyir. Qiymətlər çoxluğunu tapmaq üçün şalar bunu yığışdırmaq lazımdır. Yəni ya kosinusun kvadratı qalsın ya kosinus qalsın da ikisi ilə bir yerdə işləmək mümkün deyil. Kvadrat müxtəsər düstura gəlmək üçün, müxtəsər kimi yığışdırmaq üçün bir dənə üstünə 4-də 1 gəlirəm, bir dənə də 4-də 1 çıxıram. Olur görünə, kosinus 2 çıx 2-də 1-in kvadratı, bir də təzdən çıx 4-də 1. Birincinin kvadratı, birincinin ikincinin hasilinin kimisli, üstəcək ikincinin kvadratı, bu da ayrıca yazdıq. Artıq sadələşdirmişik, hesablaya bilərik. Deməli, kvadratın aldığı ən kiçik qiymət nədir? Burada kosinus kimi baxmada, ümumi əvvəlki funksiya mövzusunda da demişik ki, kvadratın aldığı ən kiçik qiymət 0-dır. 0-dan 4-də 1 çıxanda cavab eləyər, mənfi 4-də 1. Sonra, bir dəfə də gətirək, nəyə? Nə yazıq? Bir dəfə də gətirək yerinə, deməli, yazsaq nə? Deməli, dedik ki, uşaqlar, baxın, kvadratın aldığı ən kiçik qiymət 0-dır da. Nəyə görə? Çünki kosinus x 2-də 1-ə bərabər olan bir qiyməti vardır da. Məsələn, 60 dərəcədə 2-də 1-dir. Kosinus 2-də 60-dan 2-də 1 çıxsan 0 eləyər. 0-ın kvadratı 0, çıxsan 4-də 1-ə 4-də 1 qalar. Bir də buranın ala biləcəyi qiymətlərdən, yaxşı ki, kosinusun qiymətindən danışaq. Kosinusun yerinə nə yaza bilirdik? 1-lə mənfi 1. 1 yazsa bir mənası olmayacaq da. 1 yazsa deməli, 1 çıx 2-də 1, 2-də 1-in kvadratı 4-də 1, 4-də 1-dən 4-də 1 çıxarsan 0 eləyəcəkdir. Yəni, o 0-ı da nəzərə alınır, amma o bizə lazım olmayacaqdır. Baxın, bir dənə, mənfi 1 yazsam nə olur? Mənfi 1 yazsam, mənfi 1 çıxar 2-də 1, mənfi 2-də 3 eləyir. Kvadratı 4-də 9 eləyir. 4-də 9-dan 4-də 1 çıxanda 4-də 8, 8-i 4-də böləndə 2 eləyir. Yəni, bu aralıqda onsuz da 0-ı götürmüşük də. Yəni, artıq o əlavə 0-dan danışmaya ehtiyac yoxdur. Onsuz da bu aralıqda 0 var. Ona görə cavab olar D bəndi. Davam edir şalar 64-lə. Deyir ki, funksiyasının, deməli, funksiyanın qiymətlər çoxluğunu tap. Ortaq məxrəcə eləsək nə olar? Deməli, sinus kvadratı x, kosinus kvadratı x-də. Bunu bölsək buna kosinus kvadratı x üstəcələk, bunu bölsək buna sinus kvadratı x. Onlar da toplaşır, 1 eləyir. Sinus kvadratına kosinus kvadratının cəmi 1 eləyir. Sürətə yazdıq 1. Sonra da yenə bunları yığışdırmalıyıq da, həm sinus, həm kosinus var, yerinə qiymət yaza bilmirik.
Bayağı işlediğimiz kimi. Yine bir dene 4'e vurup 4'e bölürük. Bərabərdir. 4 kalsın yuxarıda. Aşağını yığışdırırıq. Sinus kvadratı 2 ikiz. Yerine gətirib deməli kvadrat daxil. Sinus kvadratı olduğuna görə gətirib yenə bir dəfə 0, bir dəfə 1 yazırıq. Sonra 0 yazsa 4 böl deməli 0. Bunu deməli biz danışmışıq da ki ümumiyyətcə sonsuzluqdan qiymət alır da bir ədədin 0-a bölünməsi. Və 1 yazsaq nə eləyir? 4 alınır da 4-ü 1-ə bölsən 4 deyilir. Deməli, onlar cavabımız 4, müsbət sonsuzluq. Çünki, şöyle bilirsiniz da, sinus nədir? 0 ilə mənfi 1, mənfi 1 ilə 1 arasında qiymətlər alır. Kvadrat olduğuna görə 0 ilə 1-ə qədər qiymətlər alır. 0 ilə 1-in arasında elə bir şey yazarsan ki, sən ora. Məsəl üçün, 0, o limitdə də danışırdıq da, yadınıza gəlmə. 0 ilə 1-in arasında elə bir ədəd yazarsan ki, sən belə bir şey yazaram məsəl üçün. 1 böl məsəl üçün trilyonda 1 yazaram. 4 böl daha doğrusu 1 böl trilyonda 1 yazaram. O trilyon da gələr 4-ə deyər, sonsuzluğu verər daha bizə. Ona görə sonsuzluqdan qiymət yazırıq uşaqlar. Deyirik ki 4 böl sonsuz elə bil 4-ü bölməliyik 0-a yaxın bir şeyə böləndə sonsuzluq alınır. Ona görə bir dəfə 1 yazdım 4 aldı. Bir dəfə də 0-a yaxın bir şey yazdıq. Deməli, aldıq sonsuzluq. Cavab eləyək. 4 müsbət sonsuzluq. Davam eləyək 65 ilə. Deyir ki, bu bərabərliklərdən hansı doğru ola bilməz. Nə olar uşaqlar? Baxıraq birinciyə. Və yenə sinus 10 dərəcə, kosinus 10 dərəcə daha doğrusu. 0 tam nə qədərsə, məsəl üçün 0 tam nədirsə, onun tərsinə çevrilə 1 tam nə qədərsə eləyəcək yaxın. Sinus da 1 tam nə qədərsə cavab ala bilməz. Ona görə birinci ola bilməz. Yəni bu doğru deyil. Onu sayacaq. O bizə lazımdır. Sonra ikinci də amma olar. İstə müsbət ədəddir. Müsbət ədəddirsə məsəl üçün 3 ilə 4-dür, bu da 3-dür. 7-də 3 eləyəcək. Yəni 0 ilə 1-in arasına gəlir düşür da. Yəni bu ödəyir. Bu olar. Getdik üçüncüyə. Üçüncü nədir? Kök altına 4-cü ədədin 82. 81 olsaydı 3 çıxardı. 3-dən çıxanda 4-ü deməli 1 tam eləyərdi. Amma bu deməli 3 tam nə qədərsə. Məsəl üçün 3 tam onda 1-dir. 3 tam onda 1-dən də 4-ü çıxanda bəx, mənfi 1 eləyəcəkdir. 3-dən 81 olsaydı, 3 çıxaq 4 eləyəcəkdir, mənfi 1 eləyəcəkdir. İndi nə eləyir? 3 tam onda 1-dir məsəl üçün. 3 tam onda 1-dən 4 çıxanda, mənfi 0 tam onda 9 qalır. Mənfi 0 tam onda 9 da ala bilirdi. Yəni 0, mənfi 1, 1 aralığına daxil. Getdik 4-cüyə. 4-cüdən olacaqdır. Deməli, deyir ki, M ilə N hasili, M ilə N-nin hasili 1-ə bərabərdir. Sinus alfa bu ola bilər. Hasili 1 olan məsəl üçün var? 2 ilə 2 ilə 1. 2 üstə 2 ilə 1 gəlsən, 1 tam 2 ilə 1 eləyir. 2 ilə 1-ə vursan 1 eləyir. Deməli, sonra 1-i açdı. Sinusun cavabı 1-dən böyük ola bilməz. Deməli, bu ala bilməz. Yəni, sonuncu 5-ciyə baxaq. Kosinus alfa bərabərdir 0 tam 16 bölək sinus alfa. Bunu çarpaz vursaq, sinus alfa vur, kosinus alfa bərabərdir. Eləyək, deməli, 0 tam 16. Hər tərəfi 2-yə vursaq, hər tərəfi 2-yə vursaq. Eləyək, deməli, 2 sinus alfa, kosinus alfa bərabərdir 1 tam 12. 2 sinus alfa, kosinus alfanın yerinə də sinus 2 alfa yazsaq, bərabərdir 1 tam 12 alınır. Biz də demişik ki, sinus 1-dən böyük qiymət ala bilməz axı. Ona görə bu da olmaz. Deməli, olmazlar lazımdır da bizə 1, 4, 5. 65-də cavab olar A bəndi, qutarmışıq uşaqlar. Baxırıq 66-ya, deyir ki, A parametrinin içi tam qiymətində bərabərliyi ödənilir. Gəlin bir dənə qiymət özümüz qoyaq yazaq, sonra artıq yerinə qoyub hesablamadan danışaq, sinusu hesablayaq. Sonra baxan kimi görsənir ki, A-ya 0 versək, ödənilir. 2 verin, 1 üstə gələ 0-ın kvadratı 1, 1 üstə gələ 0 buna vursaq yenə 1, 1-1-ə bərabər. Yəni, köylərimizdən biri A-dır. Neçə tam qiymətindədir, artıq bir dənəsini tapmışıq. Bir dənə eləməliyik. Deyirəm ki, sinusun aldığı qiymətlər nədir uşaqlar? 1-lə mənfi 1, gəl hələ ki, bunu sadələşdirək. Bunu açıram, 1 üstə gəl, 1-ci, 2-ci nasinin 2 misli, üstə gəl, 2-cinin kvadratı, bərabərdir, 1 üstə gəl, A sinus, 2. Sonra, hər tərəfdən 1-lər geçsə, hər tərəfi A-ya bölsəm, 2 üstə gəl, A bərabərdir, bunu da A-ya bölmüşəm deyə, sinus x deyə bir şey qalır. Sonra, deməli, deyik ki, sinus aldığı qiymətlər nədir? Təh dərəcədən. Mənfi 1-lə 1. Sonra bunu hesablayaq. 2 keçsin yolun bu yüzünə. Mənfi 3 kiçikdir A-dan, o da kiçikdir.
1 çıx 2, yəni mənfi 1. Mənfi 3 ilə mənfi 1 aralığında bununun qiymətin özlərini də ala bilirdi. Da bunları yazmamışam. Deməli, bu araya daxil olan ədədlər. Yəni, bir dənə bu var idi, düzdürmü? İndi yazıram, A2 bərabərdir, mənfi 3 də ola bilir. A3 bərabərdir, mənfi 2 də ola bilir. A4 bərabərdir, mənfi 1 də ola bilir. Deməli, ümumi 4 dənə kökümüz var, cavabı eləyər 4. 67-də deyir, A-nın hansı ən böyük qiymətində funksiyanın ən kiçik müsbət bölü pi böl 2 olar. Demişik ki, tək dərəcədən, sinüs tək dərəcədən olanda dövrü t bərabər 2 pi böl k olur. K nədir? X-in yanındakı. X-in yanındakı nədir? A kvadratı çıxaq 12. Deyir, bu bərabər olsun pi böl 2-yə. Hər tərəfdən pi-lər getsə, çarpaz vursaq 4 bərabərdir A kvadratı çıxaq 12. A kvadrat bərabərdir 16. Əslində, A bərabərdir plus minus 4-də. Amma bizdən ən kiçik, yox, ən böyük qiymətini istəyir deyə müsbət 4 götürürük. Cavab olur, 67-də 4. Baxıraq 69-a. Deyir ki, su səthinin dalğalanmasını zamanı müəyyən an üçün fx bərabərdir sinus 4x funksiyasını qrafik ilə modelləşdirmək olar. Buna görə 0-2 pi parçasında dalğaların neçə maksimum nöqtəsi var? Yenə deyir ki, sinusun dərəcəsi tək dərəcədən olduğuna görə 2 pi bölək K-dır periodu. 2 pi bölək K. K-ımız nədir? 2 pi bölək X-in yanındakı, yəni 4. Yəni pi bölək 2-dir bunun bir periodu. Bizə deyir ki, neçə maksimum nöqtəsi olar? Hər periodda bir maksimum nöqtəmiz var və mən 2 pi-nin içərisində 0-dan 2 pi-yə qədər ümumi məsafəmiz 2 pi-dir. 2 pi-yə qədər 2 pi məsafəsində pi böl 2-dən neçə dənə yaranır deyil. Ona görə 2 pi-ni bölürəm pi böl 2-yə cavab eləyir 4. Deməli, 4 dənə maksimum nöqtəsi olar. 70 təkrarıdır. 71-ə baxırıq. 71-də nə olar uşaqlar? 71-də. Deməli, funksiyalar üçün uyğunluğu müəyyən edindir. Yenə ən böyük qiymət, ən kiçik qiymət və qiymətlər çoxluğundan danışır. Deməli, gəlin, baxaq bunun qiymətlər çoxluğuna. Nə olar uşaqlar? Tək dərəcədən deyək, 1 mənfi 1 yazarıq. 2-ni mənfi 1-ə vursaq, mənfi 2, müsbət 1-ə vursaq, müsbət 2 eləyir. Arqumentin heç bir önəmi yoxdur. Ona görə birinciyə cıbən uyğun deyirlər. Getdik ikinciyə. İkinci nədir? Cüt dərəcədəndir deyək, bir dəfə 0 yazıram, bir dəfə 1 yazıram. Cavab olar B bəndir. Sonra getdik üçüncüyə. Üçüncüdən olar. Üçüncüdə. Deməli, üçüncüyə gətirib yerinə modul qalbaq. Yenə bir dəfə 0, bir dəfə 1 yazıram. Olar 0-dan 1-ə. Yəni, argumentin önəmi yoxdur. Mən sinusu atıb yerinə 0. Sinusu atıb yerinə 1 yazıram. Deməli, 0-1 aralığı yoxdur. Amma ən böyük qiymət 1 olan cavabı var. Ona görə 3-ə uyğun gələr A bəndə. Baxırıq 73-ə. Funksiyası üçün uyğunluğu müəyyən edin. Sinus x funksiyası, uşaqlar, 2-ci rübdə müsbətdir. Ona görə 1-ciyə uyğun gələr B bəndə. Sonra 1-ci rübdə artandı. Bayaq da danışdıq da 30-da alır 2-də 1, 60-da alır kök 3 bölə 2. Dərəcəsi artanda qiyməti də artır deyə 1-ci rübdə artandı. Keçdi 2-ciyə. Cosinus x funksiyası 3-cü rübdə artandı. 3-cü rübdə yenə 2 dənə qiymət qoyun. Dərəcəsi artanda görəsiniz qiymət də artır. 2-ciyə uyğun gələr C bəndi. Getdi 3-cüyə. 3-cüdə kotangens deyir. Kotangens ən kiçik müsbət dövründən danışaq. Kotangensdən tangensin ən kiçik müsbət dövrü pi böl K-dır. K-sı elə özü olduğuna görə, yəni 1-dir da, elə ən kiçik müsbət dövrü pi olur. Ona görə cavab olar A bəndi. Sonra 3-cü rübdə müsbətdir da kotangens. Çünki tangens də mənfi, sinus da mənfidir, kosinus da mənfidir. Mənfi mənfiyə böləndə müsbət eləyir. 3-cü rübdə kotangens müsbətdir, 3-ə həm də yer uyğun gəldi. Davam edirik 75-lə. Şurada sinus alfanı verir. Gəlin, buradan kosinus alfanı tapaq. Kosinus alfa nəyə bərabərdir? Kök altında 1 çıxar, bunun kvadratı. Bu nədir? 0,8. 0,8-in kvadratını çıxsa, 0,6 qalaraq. Və rübün nə olduğunu bilmirəm deyə, müsbət, mənfi. Ona görə 1-ə uyğun gələr C bəndir. Getdik 2-ciyə. 2-cidə sinus alfanı verir. Yenə gəlin kosinusu tapaq. Bu da 0,6-dırsa, yenə kosinusunuz, bəyəkçi sualın təkrarı da plus minusunla bu dəfə 0,8-ə bərabər olar. Cavab olar Y bəndi. Davam edirəm 3-cü ilə. 3-cüdə deməli verib kök 2 böl 2. Alfa 45 olanda kök 2 böl 2 olur. 2 alfam deməli 2 vur 45-im
90 dərəcə eləyər. Deməli burada A yoxum gələr. Sonra A ilə qonşu olan bucaq ondan 3 dəfə böyükdür. Həqiqətən 45-in qonşusu 135-dir və 135 45-dən 3 dəfə böyükdür. Ona görə həm də B yoxum gələr. Davam edirik 76 ilə. Sonra deyir ki, 0-2 pi aralığında x bərabərdir 1 düz xəttinin fx bərabər sinx x funksiyasının qrafiki ilə kəsişmə nöqtəsi A nöqtəsidir və cosx x funksiyasının qrafiki ilə kəsişmə nöqtələri B nöqtəsi olarsa, A B nöqtələri arasındakı məsafəni tap. Gəlin birinci sinusun şəklini seçək. Sinusun 0-da 0 alır da, deməli belə bir şəkil əmələ gələcəkdir. Ma lazımdır nə? Hansı aralıqdan danışırıq sorular? 0-dan 2 pi aralığını da sadəcə çəkirik biz. Bizə lazım olan aralıqdan danışırıq. Nə olur? Deməli, sinus 0-da 0 alır, gələr belə 90-da 0 alır. Deməli, bir də 360-da 0 alır da sinusun 0-larını qeyd elədik. İndi gəlin bir dənə kosinusun şəklini seçək. Deməli, kosinusda da 90-da 0-dır. Gələr 270-də 0-dır. Düzdür mü? Deməli, gələr belə gedir. Gəlib buradan dönməli də. Belə bir şey olacaq. Bizə nə deyir sualar? Deyir ki, y bərabərdir 1 düz xəttini keçər. Bunların arasında qalan məsafəni istəyir. A və B nöqtə arasında qalan məsafəni istəyir. Bizə deyir ki, sinusundan görüşməsi A nöqtəsidir. Sinusundan görüşməsi A nöqtəsidirsə, bu bizim sinusumuzdur. Da, bura yazaq A. Kosinusundan görüşməsi də y bərabərdir 1 xəttidir. Baxın, bu. Y bərabərdir 1 xəttinin kosinusundan görüşməsi. Uşaqlar, bu əslində kosinusundan həm burada, həm burada görüşür. Prosto kitab buranı qeyd edir deyə, yəni aradakı məsafəni buranı götürür deyə, biz də oranı götürək. Əslində, burada görürsünüz da 2 nöqtədə kəsişibdir. Funksiyanın qrafikləri, kəsişmə nöqtələri B olarsa, kəsişmə nöqtəsi, A və B nöqtələr arasındakı məsafəni soracaq. Yəni, mənə lazımdır nə? Buradan, bura qədər məsafə. Yəni, pi böl 2-dən 2 pi-yə qədər məsafə nə qədərdir? O lazımdır bizə. Yəni, 2 pi-dən çıxsaq pi böl 2-ni, işimiz qutarır. Yəni, qısacası 360-dan 90-ı çıxsaq qutarır işimiz. O deyilir 270 dərəcə. 270 dərəcədə 3 pi bölə 2-dir. Baxırıq 78-ə. Burada da deyir, mənfi pi 2 pi aralığında sinus x, fx bərabərdir sinus x funksiyasının bu aralıqdakı maksimum nöqtəsinə A ilə, minimum nöqtəsini BC ilə işarə elə, bu üç nöqtənin birləşməsindən yaranan ABC bucağının sahəsini tap. Gəlin, birinci şəklimizi seçək. Yenə deyir ki, sinus 0-da 0 alır. Bu nöqtədən keçməliyik. Buradan, deməli, buradan, bir də buradan keçməliyik. Bir də 360-da 0 alır da. Deməli, belə bir şəkil olacaqdır. Bundan sonraki bizə lazım deyil. Ona görə bu qədərini çəkək bəsdir. Maksimum nöqtə demir A. Sənə maksimum nöqtə A yaz. Minimum nöqtə deyir B-dir və C-dir. Minimum nöqtələrə də B və C yazırıq. Deməli, bu bizim bu xəttimizdir. Burada belə bir üçbucaq əmələ gəlir. Görürsünüz bu üçbucağı. Həmən üçbucağı gəlin kənarda da çəkək. A, B və C. Nəyək? Üçbucaq sayısını tapmaq üçün nə lazımdır bizə? A, H-da, düzdürmü? Oturacaq. Mənfi pi böl 2-dən 0-a qədər pi böl 2-dir, yəni 90 qədər məsafəmiz vardır. Sonra 3 pi bölə 2-yə qədər də, 0-dan 3 pi bölə 2-yə qədər məsafəmiz də elə 3 pi böl 2 qədərdir. Yəni 270 dərəcə buradan qazandıq, 90 dərəcə buradan. Yəni ümumi məsafəmiz B-dən C-yə qədər 360-dir, yəni 2 pi-dir. Oturacağımız 2 pi. H-dan danışaq. H-ımız nədir, bəşəqlər? Bax, biz demişik ki, radiusu 1-ə bərabər olan çevrədən danışırıq da. Burada maksimum y 1 alır, minimum mənfi 1 alır. Yəni, buradan bura qədər məsafəmiz 1, buradan bura qədər məsafəmiz, məsafədə mənfi anlayışı yoxdur, axı, 1. Ümumi deməli, buradakı əmələ gələn h-ımız bərabərdir 2-yə. Ona görə yazıram, h bərabərdir 2-yə. Sahə nədir? AH böl 2, üç bucağın sahəsi. A-sı 2 pi. H-i 2 böl 2, 2-lər deyilsən, sahə bərabərdir, 2 pi qalar, qutarmışıq, cavab 2 pi-dir.
Baxırıq sonuncu 80-ci suala. Deyir 0-2 pi aralığında fx bərabər sin x, x bərabər cos x funksiyalarının qrafiklərinin kəsişmə nöqtəsindən o x oxuna qədər məsafəni soruşur. Neyini uşaqlar? Bunlar kəsişirlərsə bu funksiyaları bərabərləşdirək. Hər tərəfi cos x-ə bölsək, eləyər nə sinus bölü cos, yəni tangens x bərabərdir 1-ə. Bu tənliyi həll eləsək, tangens x 1-ə nə vaxt bərabər olur? Pi bölü 2, düz deyilmi? Daha doğrusu pi bölü 4-də 1 qiymətini alır da. Bir də üstə gələk dövrü, yəni pi ka, tangensin dövrü pi daxil. Qutardım. Burada da bizə hansı aralıq lazımdır? 0-dan pi bölü 2. Bu aralıqdan qiymət almaq üçün k-ya 0 versək, cavabımız eləyər 45 dərəcə. Yəni x bərabərdir 45 dərəcə alırıq. Pi bölü 4 alırıq. K-mız 0-a bərabər olsa, 1 qoysam, mənfi 1 qoysam, artıq bu aralıq aşacaq deyə onlardan danışmırıq. Deməli, bu aldığı qiymət pi bölü 4 qiymətində alır. Yaxşı, pi bölü 4 qiymətində sinus və kosinus nə alır? Biz də bilirik ki, kökü alır da, kökü bölü 2 alır da, alır. Deməli, bizə deyir ki, bu nöqtədən x oxuna qədər məsafəni soruşur. Deyirik, kökü bölü 2-yə bərabər. Bu misalı bu tənliyi qurmamışdan da yazmaq mümkün olardı. Deyərdik ki, sinusundan kosinusun elə bir dərəcəsi vardır ki, bu aralıqda bir-birinə bərabər olsun. O da əzbər birlikdə 0-dan 90-a qədər, yəni birinci rübdə sinusundan kosinusun bərabər olduğu qiymət 45 dərəcədir. 45-də də kökü bölü 2 alınır. Yəni, pi bölü 2-ni yenə bura qeyd edirik, kökü bölü 2-ni bura qeyd edirik. Həmən nöqtədən x oxuna qədər məsafəni soruşur. O da elə bu məsafədir. Bu məsafəmiz kökü bölü 2 olduğuna görə cavabımız buradan bura qədər məsafə kökü bölü 2 olur. Qutarmış uşaqlar, bir bölmənin daha sonuna gəldik. İzlədiyiniz üçün təşəkkürlər.